بسم الله الرحمن الرحيم عباد الله أوصيكم ونفسي بتقوى الله قال الحكيم في محكم كتابه الكريم لا تعبدون إلا الله وبالوالدين إحسانا وَعْبُدُ اللّٰهِ وَلَا تُشْرِكُ بِهِ شَيْئًا وَبِالْوَالِدَيْنِ اِحْسَانًا وَقَزَى رَبُّكَ اَنْ لَا تَعْبُدُ اِلَّا اِيَّاهِ وَبِالْوَالِدَيْنِ اِحْسَانًا يَا بُنَيَّ لَا تُشْرِكْ بِاللّٰهِ اِنَّ الشِّرْكَ لَظُلْمٌ عَظِيمٌ وَوَصَّيْنَا الْاِنْسَانِ بِوَالِدَيْهِ صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمُ Əziz və hörmətli cümə iştirakçıları, mömin qardaşlar və möminə bacılar, bu mübarək gündə özümü və siz, əziz qardaşları, təqvalı olmağa dəvət edirəm. Və insan oğlunun yeganə nicat yolu Allahın hüdudlarına riayət edib və təqvalı olmaqdadır. Cümləmizin ilk mövzusu Qur'an-ı Kerimin ayələrində bizə çox təkid olunan, tövsiyə olunan bir məsələdir ki, ayələri qardaşların xidmətinə ərz elədim. İnsanın valideynlə bağlı olan məsələləridir. İnsan bəzən görürsən ki, namaz qılmağına baxmayaraq, oruç tutmağına baxmayaraq, məscidə gedib gəlməyinə baxmayaraq, ailədə valideynlərinlə ünsiyyəti İslam istədiyi formada və şəkildə döy. Qur'an-ı Kerimdə Allah Teala müxtəlif ayələrdə bu məsələyə təkid edilir və bizi valideynlərimizlə nə cürə münasibətdə olmağa dəvət edilir. Allah Qur'an-ı Kerimdə bir neçə məsələni öz mübarək adının arxasından ifadə edir. Onlardan biri də insanın valideynə qarşı olan münasibətidir ki, ayələrdə Allah Teala onu bizə işarə edir. Ayədə Allah Teala buyurur ki, لَا تَعْبُدُونَ إِلَّا اللّٰهِ Allahdan başqasına ibadət eləməyin. Və arxasından fasiləsiz olaraq buyurur ki, və bil valideyni ehsanən və valideynlərinizə qarşı xoşrəftər və ehsanla davranın. Başqa bir ayədə buyurur ki, və abudullah, ibadət illə Allaha və la tuşriku bihi şey'a, öz ibadətində ona heç bir şərik qoşma və arxasından yenə buyurur, və bil valideyni ehsanən. Öz valideynlərinə qarşı məhəbbətli və xoş əxlaq ol. Həzrəti Loğman əleyhissəlamın dilindəndir Allah təbarək və təala Qur'an-ı Kerimdə buyurur, Ya bu nəyyə, ey oğlum, la tuşrik billah, Allaha şirik qoşma, şərik qoşma, innə şirkə lə zulmun əzim, həqiqətən Allaha şərik qoşmaq böyük zülümdür və arxasından buyurur ki, və vəsəynəl insani bi valideyk, biz insana valideynini tövsiyə elədik. Yəni, burada da ayədən istifadə olunur ki, və vəsəynəl insan, yəni insan kəlməsini Allah təbarik və təala burada işlədir, yəni müsəlman valideynlərə aiddir, hər bir inancın sahibinə aid olur bu ayə. Yəni, hər bir dinlərdə valideynə ehtiram eləmək vacib və önəmli bir məsələdir. Ayələrdən istifadə olunur ki, valideynin hörməti vacibdir, valideynə hörmətsizlik günahdır və valideynə olunan ehsanlar Allah təbarik və təala tərəfindən bizə tövsiyə olunub. Biz başqa bir ayələrə nəzər saldığımız zaman Qur'an-ı Kerimin müxtəlif surələrində
Peyğəmbərlər də öz valideynlərinə qarşı çox ehtiramlı olublar ki, o böyük məqamlara gəlib yetişiblər. Allah Qur'an-ı Kerim'də Hazreti Yahya aleyhisselamın haqqında buyurur ki, ve bərrəm bi valideyk. Allah Teala mənə valideynlərimə qarşı gözəl rəftar eləməyimi tövsiyə edib. Ve Hazreti İsa aleyhisselamın haqqında oxuyuruq ki, ve bərrəm bi validati. Allah məni anama qarşı şövqətli, mərhəmətli olmağı mənə tövsiyə illi və ləm yəcəlni cəbbaran şəqiyya. Ona qarşı heç vaxt mütəkəbbir və məni başqa cürə qərar verməyib. Yəni görürük ki, Allahın ilahi peyğəmbərləri hətta öz valideynlərinə qarşı çox mərhəmətli və şövqətli davranıblar və o böyük məqamlara əl tapıblar. Həzrət Rəsulullahın əgər həyatına baxsaq, Peyğəmbər salavatullah da ata-ana haqqında çoxlu hədislər və rivayətlər buyurub ki, ən məşhurlarından biri o hədisin Əl-Cənnat təhdə əqdamil ümmahat. Peyğəmbər buyurur ki, cənnət anaların ayaqları altındadır. Yəni, əgər valideyninə xidmət eləsən, Allah səni behişlə müjdəliyər. Əgər valideyninə xidmət eləməsən, Allahın qəzəbinə düçar olar insan. Peyğəmbər salavatullahın beisətinin ilk günləri idi. Həzrəti Peyğəmbərin xidmətinə gəlir onun süd anası Həlimə xanım. Peyğəmbər salavatullah qalxır, Həlimə xanıma yer göstərir və onu öz yerində əyləşdirir və ona çox ehtiram edir. Bu da bunu çatdırır ki, hətta insanın anası, süd anası olsa da belə ona da ehtiram eləmək vacibdir və Allah tərəfindən tövsiyə olunur. Əgər biz valideynlərlə öz rabitəmizi düzəltmiş olsaq, ilahi rəhmət bizim halımıza şamil olar. Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, kim valideynlərinlə yaxşı rəftar eləsə, ilahi bağışlanmaq onun halına şamil olar. Valideynlə havaq insan eləyə bilər münasibətini körrasın, o da o vaxtı ki, valideyn evladını günaha dəvət eləyə. Məsələn, valideyn evladına deyə ki, get bu işi gör, o işdə günah ola. İnsan onda eləyə bilər, öz valideynlərinə qarşı gəlsin. Amma onun da haqqında Allah təbarik və təala Qur'an-ı Kerimdə bizə buyurur ki, və in cahədəkə ən tuşrikə bi ma ləysə ləkə bi ilm. Əgər onlar çalışalar ki, səni mənə qarşı qoyalar, Allah təala buyurur Qur'an-ı Kerimdə, buyurur ki, və la tuti'uhumə. Onda onlara itaat eləmə. Yəni, onların itaətində olma və sahibimi fiddunyə mərufən. Amma itaət eləməməyindən belə gənə onlarla xoş davranmalısan. Yəni, ixtiyarın yoxdur. Onlara qarşı tünd hərəkət eləyəsən, xoşa gəlməz sözlər deyəsən. Yəni, insanın əgər valideynlərinlə münasibəti düz olmasa, Allah Teala onun ömründən bərəkəti götürər. Ona bərəkət verməz. İmam Hüseyn ağadan da hədis var. İmam Hüseyn ağa buyurur ki, atanın qılıncından uzaq olun, qılıncdan itidir. Görürsən ki, bugün bizim cəmiyyətdə, görürsən ki, qardaş namaz qılır, oruç tutur, məscidə gedir gəlir, amma ailədə münasibəti İslami döy, ailədə olan münasibəti xoşa gələn döy, ailədə olan münasibəti valideynlərinlə Quranın istədiyi şəkildə olan münasibət deyil. Hətta
valideynlər müşrik və fasik olsalar belə, yəni günah əhli və Allahı tanımayan olsalar belə, evladın boynuna düşən vacib əməl budur ki, onlara qarşı heç vaxt hörmətsizlik eləməyə. Bir nəfər tələbə Nəcəf şəhərindən oxuyur, ailəsinə qayıdır. Ailəsinə qayıdanda anası deyir ki, gət görüm nə oxudum. Həmən tələbə anasına deyir, anacan, mənim oxumaqlarıma baxmaq istəyirsənsa da, mənim vücuduma bax. Gör, mənim vücudumda bir dəyişiklik hiss edirsənmi? Əvvəl nə cürəydim, indi nə cürəyəm? Əvvəl qonşularla nə cürəydim, indi nə cürəyəm? Qohumlarla nə cürəydim, indi nə cürəyəm? Əgər bunlarda dəyişiklik varsa da, deməli, mən bir şeyləri öyrənib oxumuşam. Yox, əgər məndə bu dəyişiklik yoxsa da, deməli, heç də oxumamışam. Yəni, insan məhcədə gəlib gedir, namaz qılır, oruç tutur, gələk valideyn günbəgün ondan gözəllik, əxlaq, tərbiyə görə ki, deyə bəli, deməli, məhcid bu cürədir. Nəyin ki, məsələn, insan məhcidə gələ-gələ, amma valideynlərinlə münasibətini düz qurmuyor. Başqa bir ayədə Allah Taala buyurur ki, onlarla danışanda da təvazu ilə danış, əxlaq çərçivəsində danış, hətta səsini onların səsindən yüksəyə çıxartma. Yəni, təvazukar halda onlara xidmət elə. Və bil valideyni ehsanən, valideynlərinizə ehsan eləməyin mənasının bir də budur ki, bəzən insan gələk müstəqim şəkildə valideynlərin xidmətində ola. Nəinki zəng eləyə, pul göndərə, bu cürə yox. Bəzən Allah Taala bizdən valideynlərimizlə müstəqim şəkildə irtibatda olmağımızı istəyir. Yəni, əlindən mi tutmağı, əlindən mi su tökməyi, ya xəstələnəndə bir yerə aparmağımı, yəni bu cürə kimi. Yəni, olmasın ki, fəqat bir zəng eləyə insan, bir pul göndərə. Bunlar da ehtiramdırlar, amma bil valideyni ehsandan əsl məqsəd budur ki, insanın bəzən xidməti öz valideyninə qarşı müstəqim şəkildə olmalıdır. Böyük İslam inqilabının rəhbəri Ayətullah Uzma Seyyid Əli Xamneyi ağya sual verirlər ki, sənin bu məqamlara çatmağına səbəb olan əməl hansı əməldir? Ağa buyurur ki, mənim atamın gözləri tutulmuşdu. Ma dedilər ki, Seyyid ağa dərsləri bir müddət tətil eləyib, atanın xidmətində olmalısan. Amma deyir, mən deyir, bütün deyir, gələcəyimi və xoşbəxtçiliyimi qumda görürdüm. Atası da Məşəddə yaşayırdı. Rəhbərə bir nəfər deyir, Seyyid ağa, Allah Taalanın qüdrəti var ki, sənin xoşbəxtçiliyini köçürə qumdan Məşədə. Rəhbər deyir, getdim 2 il daimi şəkildə Seyyid Cavad ağanın, atamın xidmətində oldum. Həyatımda olan müvəffəqiyyətin və bu məqama gəlib çatmağın deyir, səbəblərindən biri də deyir, valideynimə, atama deyir, etdiyim xidmətdir. Və tarixdə çox hadisələr var bu haqda. O cümlədən Uveysi Qərəni ya Veysəl Qərəni ki, eşidirsiniz, Ələleyhissalamın da yanında şəhid olan şəxsiyyətlərdəndir. O, anasından icazə aldı Peyğəmbəri görməyə getdi Mədiniyə. Peyğəmbəri görməyə gedəndə anası buna dedi, fəqət sənə müəyyən bir saat vaxt verirəm ki, gedib Peyğəmbəri görəsən. Bu saatdan sonra gələk qayıdasan. Getdi həmən vaxtı Peyğəmbəri Mədinədə görə bilmədi, qayıtdı, Peyğəmbər gəlib otağına daxil olanda, dedi, burada bir nur hərlənir, o kimin nurudur? Dedilər, ya Rəsulallah, bir nəfər gəlmişdi ki, sizi görməyə, amma anasına söz vermişdi ki, qayıtsın. Qayıtdı, dedi, bəli, bu nur həmən Veysi Qərənin nurudur ki, özünə sonra bizim evimizdə bir nur qov gedib. Yəni, valideynə hörmət anasına söz vermişdi ki, ana, bu sahada əgər Peyğəmbəri görsəm ki, görmüşəm, görməsəm, qayıdaram və qayıtdı. Bir nəfər Həzrət Rəsulullahın xidmətinə gəldi. Dedi, anam qocalmışdı, məndən Kəbə evinin ziyarətini istədi, apardım Kəbə evini ziyarət elədi. Anamın borcunu vermiş saylarammı? Peyğəmbər salavatullah buyurdu ki, bəlkə ana bətinində aldığın
bir nəfəsin borcunu vermiş olasan. Yəni valideyn məsələsi çox mühüm bir məsələdir. O valideynlər ki dünyadan gediblər, hədislərdə var, gedin cümə günü onları ziyarət eləyin. Müstəhəbdir ki insan gedə dünyasını dəyişmiş valideynləri ziyarət eləyə, onların haqqında ehsan işlər görə, ta onların ruhu da bunlar üçün nə qayra duacı ola. Olmuyor ki biz namaz qılaq, oruç tutaq, məscidə gələk gedək, amma valideynlərimiz bizdən narazı olsunlar. Hətta valideyn o qədər mühüm bir məsələdir ki, valideynlə rabitə, əgər müstəhəb orucu valideynin icazə vermədən belə tuta bilməzsən, ixtiyarın yoxdur, əgər valideyn deyə ki, işimiz var, mənə kömək lazımdır, sən də gedəsən müstəhəb orucun arxasından, müstəhəb əməlin arxasından, bunlar da İslam dinində qəbul olunmazdılar. Yəni bu həddə bizə tövsiyə olunub rəvayət və ayələrdə ki, valideynlərimizlə ünsiyyət quraq. Çünki bir cəmiyyətdə əgər ailələrdən o məscidin axunduna ya məsciddə olan piş namaza, başqa bir yerlərdə namaz qılanın əlindən valideynlər tərəfdən şikayət gəlirsə də bu cəmiyyətdə xoşa gəlməz bir hadisədir. Çox ağırdır ki, bir valideyn qalxa deyə ki, namaz qılmamışdan qabaq elə yaxşı idi ki, çox üzr istəyirəm deyə namaz qılandan sonra bütün körlanıb. Yəni evə gec getməklər, çağıranda gəlməməklər və yaxud valideynə əhəmiyyət verməməklər. Bunların hamısı günahdır və insanı namaz qılsa da belə insan Allahdan uzaq salan bir məsələdir ki, Allah hamımıza lütf və mərhəmət eləsin ki, valideynlərimizin qarşısında məhəbbətli və mehriban olaq və inşallah Allah bizim cəmiyyətimizi valideynlərimizə ehtiram eləyib və onların hörmətini saxlayanlardan hamılarımızı qərar versin inşallah.